Həccdə qurban kəsmə mənasısı nədir? Bu barədə yazdığım qısa məlumatı siz əzizlərə mən çatdırım. Həccin vacib aməllərdən biri də, bildiyimiz kimi, zəlhəccanın yerində qurbanın kəsilməsidir. Qurban kəsməyin həm mənəvi və həm də iqtisadi xeyirləri vardır. O cümlədən təvhid tacrcısı olan İbrahim peyğəmbərin xatirəsini anmaq Allaha görə hər şeydən keçmək. Kasiblərə qida vermək. Qurban kəsən də özü o ətdən yesin. Qurban ətini özü kasiblərə və möminlərə versin. Həccdə olmayanlara bildiyimiz kimi qurban kəsmək vacib deyil. Amma imkanı varsa kəsməsi müstəhəbdir. Yəni bəyənilmiş və səwablı bir əməldir. Peyğəmbər buyurmuşdur, kasıbların da doyması üçün Allah qurbanlığı sizin üçün lazımdır bildi. Qurbanlıq ətindən onlara da verin. Necə ki, əzizlər, qorxuluq ayında insanın bir ay oruc tutmasının vasitəsilə illər boyu acqaların, insanların hansı dərdə, hansı əziyyətə düşmələrini anlaya bilər. İmam Səddətə Əleyhissalam qurban ətini 3 hissəyə bölərdi. Qonşular, ehtiyazlılar və öz ailəsi üçün. İmam Sadiq Əleyhissalam vurur, qurban ətinin ilk damcısı yerə düşdüyü an Allah qurban sahibinin bütün günahlarını bağışlayar. Allah hər birimizə Həcidə qurban kəsməyi nəsib etsin. Amin.